Beyləqan suvarma sistemləri idarəsi iki mənbədən su götürməklə, yəni Xanqızı kanalı vasitəsilə Araz çayının, Qarabağ kanalı vasitəsilə Kür çayının suyundan istifadə etməklə Beyləqan rayonu ərazisində 50.539 hektar sahənin suvarması ilə məşğuldur. Və bundan əlavə İmişli rayonu ərazisində 639 hektarın suvarma suyu ilə təmin edir. Hal-hazırda gördüyümüz bu qurğu torpaq məcralı Xanqızı kanalına suyu qəbul edən baş qurğudur. Yəni bizim əsas magistral kanallarımızdan biridir. Suvarma normaldır. 4-cü suyumuzu vurmuşuq. İndi məhsul da göz qabağındadır. Yonca sahəmiz hər bir 35 hektara kimi var. Onlar da suvarması normal yerindədir. 7 hektar pambıq, 3 hektar taxıl əkmişdik. Suda çətinliyimiz olmuyor, suvarmışıq. 3 dəfə taxıl suvarmışıq, 3 dəfə pambıq suvarmışıq. Suda heç bir çətinliyimiz olmuyor. Məhsulumuz da göz qabağındadır.